vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Yenə mən Narınc Vəliyevanın təqdimatında Könlümə Elm Düşüb verilişi artıq efirdədir. Gördüyünüz kimi artıq gəlib çıxmışıq güllü, çiçəkli Bərdəyə. Bugün də biz Könlümə Elm Düşüb komandası ilə Bərdədən sizlər üçün çox gözəl, maraqlı bir veriliş hazırlayacaq. Mən ümidvaram ki, artıq bütün Bərdəlilər ekran qarşısındadır. Çünki bizim bu çəkilişimizə canlı-canlı da şahid olacaqlar və elə efirdən də mən əminəm ki, artıq bizi gözləyirlər. Və mən bütün Bərdəliləri, bütün Dünya Televiziyasının dəyərli tamaşaçılarını buradan salamlayıram və artıq istərəm ki, gedək Bərdəyə, görək bizi orada nələr gözləyir, kimlər gözləyir, hansı məşhur sima gözləyir, hansı müğənnilər, hansı ailə və bir sürpriz bizim orada qonağımız da var ki, mən ümidvaram ki, siz onu görəndə çox sevinəcəksiniz. Gedək. Yerləşən M. Babud və Madera mağazalar şəbəkəsidir. Əgər siz evinizin interiyerini dəyişmək istəyirsinizsə, o zaman Salyanda yerləşən M. Babud və Madera mağazalar şəbəkəsinə müraciət edin. Çünki bax, burada sizin üçün çox gözəl şərtlər var. Nəqd alış-veriş edənlərə inanılmaz endirimlər. Kredit şərtləri çox asan, elə mağaza daxili həyata keçirilir. Çatdırılma və quraşdırılma pulsuzdur. Siz istədiyiniz yataq, qonaq, uşaq, yumuşaq mebel dəstlərini elə gəlib Salyanda yerləşən M. Babud və Madera mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Hafiz bəyə, Hikmət bəyə elə əlaqə saxlayın, zəng edin. Elə bir də görəcəksiniz ki, artıq qapımız döyüldü. İstədiyiniz mebellər artıq qapımıza qədər gəldi, çatdı. Təşəkkür edirik. Növbəti sponsorumuz Salyanda yerləşən Klass Kompüter Tədris Mərkəzidir. Klass Kompüter Tədris Mərkəzində siz kompüter proqramlarının yüksək səviyyədə tədrisini, müəllimlərin diaqnostik qiymətləndirməyə hazırlığını, tip kursları, xarici dillər, ibtidai sinifə qədər kurslar, istədiyiniz kursları elə Salyanda yerləşən Klass Tədris Mərkəzində gəlirsiniz, bax burada tanış olursunuz, elə yazılırsınız, istədiyiniz yüksək səviyyədə də tədris olunursunuz. Bax, Klass Kompüter Mərkəzində əsas odur ki, siz bu kursları bitirdikdən sonra yüksək səviyyədə sizə diplomlar və sertifikatlar təqdim olunur. Klass Kompüter Salonu Azərbaycanda ümumiyyətlə çox sahib seçilən bir kurslardan biridir. Salyanda yerləşən statistika binasının elə birinci mərtəbəsində yerləşir. Elə gəlirsiniz, Elvi müəllimə müraciət edirsiniz, istədiyiniz kurslara elə burada yazılıb, sonunda da sertifikat və diplomlarla təltif olunursunuz. Mən bir daha Klass Kompüter Mərkəzinə Elvi müəllimə dərin təşəkkürümü bildirirəm. Verilişimizin üçüncü sponsoru Salyanda yerləşən Fərid Kişi Qeymləri Dükanıdır. Fərid Kişi Qeymləri Dükanında siz bəylərimizə aid nə istəsiz tapa bilərsiniz. Klasik, gündəlik, idman üslublu qeymlər, şalvarlar, kostyumlar, dəri və parça gödəkçələr, bəylərimizə layiq, yeni bəylərimizə aid kostyumlar və aksesuarlar, saatlar, kəmərlər nə istəsəd, elə Fərid Kişi Qeymlər Dükanında əldə edə bilərsiniz. Fərid Kişi Qeymlər Dükanı Salyan rayonu Xəllurza Ulutürk küçəsində 5 mərtəbəli binanın elə birinci mərtəbəsində yerləşir. Fərid bəyə də dərin təşəkkürümüzü bildiririk. Salyan şəhərində yerləşən M. Babud Madera mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interiyerini M. Babud və Madera'nın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri M. Babud Madera mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ, mübariz, sənə heyran olum mən.
Sən ara, bura ara, ay məlum. Məsələsən, Səliyanda bu məkana girməmiş getmək özü günah. Günah. Çünki bu cür, bu cür gözəlliyi, bu cür meyveli, şəfiyyətli. Sağ olsun, bunu ərsəyə gətirən bizim qardaşlarımız. Bəli, var olsunlar. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Mbavud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. Səliyan şəhərində fəaliyyət göstərən Klass Elmi Tədris Mərkəzi sizləri kurslara dəvət edir. Mərkəzdə kompüter kursları, xarici dillər, tibb kursları, məktəbə qədər ibtidai hazırlıq, müəllimlərin diagnostik qiymətləndirilməsi, rəqs kursları fəaliyyət göstərir. Kursu bitirdikdən sonra yüksək səviyyədə sertifikat və diplomlar təqdim edilir. Ünvan, Səliyan şəhəri, Heydər Əliyev küçəsi, statistika binasının 1-ci mərtəbəsi. Əlaqə nömrələrim 055-623-0429, 070-265-25-24, 070-235-25-24. Səliyanda yerləşən Fərid Kişi Geyimlər dükanında siz gündəlik, idman, klasik geyimləri, toy üçün hazırlaşan bəylərimizə layiq kostyumlar, kəmərlər, saatlar, aksesuarlar əldə edə bilərsiniz. Siz də xoş günlərinizdə, gündəlik günlərinizdə ürəyinizcə geyinmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Fərid Kişi Geyimləri dükanından yolunuzu salın. Dedim ki, mağaza saat 9-dan 20-yə qədər fəaliyyət göstərir. Ünvan, Salyan şəhəri, Xəlil Rıza Ulutürk küçəsi. Nömrə 051-884-4494, 050-325-64-63, 070-252-31-22. Hörmətli tamaşaçılar, biz artıq bildiyiniz kimi Bərdə şəhərindəyik və bizi dəvət elədikləri ünvana gəlib çatmışıq. Amma mən hələli heç kimi görmürəm. Mən yəni burada heç kimi görmürəm. Bizi dəvət edən insanlardan heç birinə rast gəlmirəm və mən bayaqdan axtarıram ki, görəsən bizi dəvət edən bu adamlar hardadırlar? Firuz, səncə hardadır bunlar? Bilmirsən? Amma gözəl məkandı. Gözəl məkandı. Məkanın adını biraz sonra qeyd edəcəyik. Aa, mən burada kimləri gördüm artıq? Bərdəyə gələsən, Bərdəyə gələsən. Bizi Salih qarşılamalıdır da. Necəsiz? Xoş gəlmişsiniz bu İmam torpağına. Bərdə elinə xoş gördük sizi. Mən doğrudan da şad oldum sizi burada görməkdə. Allah sizləri var eləsin. İnşallah, elə bilirəm, daima gələcəksiniz, bizdən də ünsiyyətdə olacaqsınız. Belə gözəl verilişləriniz də davam edəcək. Bu arada yeni verilişiniz də xeyirli, uğurlu olsun. Necə ki, uğurludur. Allah daha da uğurlu eləsin. Təşəkkür edirəm, Mehdi müəllim. Çox xoş gəlmişsiniz. Həmişə sizlər gələsiniz. Bizim üçün həqiqətən çox xoş oldu ki. Buyurun, bu da mübariz. Bəli, bizim üçün çox xoş oldu ki, siz bizim gözəl... Eşk olsun şükür. Narıslanım, nə tərsdir? Aha, bala, söz veriblər, mütləyə gələcəklər. Nə işliyorsunuz burada? Çəkilişdir, Narıslanımın çəkilişi. Xoş gəlmişsiniz. Ha, desin, Mehdi, bizim ürəyimizdir. Ürəyimizdir. Siz də xoş gəlmişsiniz. Sağ olun. Bu imam torpağına, bizim Bərdəmizə. Bizim üçün çox, həqiqətən çox xoş oldu ki, Narınç xanım bizim öz kollektivindən bizim gözəl Bərdəmizə qonaq gəlib və gözəl bir, mən inanıram ki, bir veriliş alınacaq inşallah. Yenə də xoş gəlmişsiniz. Bəli. Yox, qoy, mən özüm söz verim də mübarizə. Əvvəla, mən çox şad oldum ki, mənim həmkarım Salih bizi bugün Bərdədə qarşıladı. Mən belə də gözləyirdim. Çünki Bərdəyə gələsən, Salihi görməyəsən. Bərdədə bir insan da bizi qarşılayır, amma biraz gecikib. Ona görə onu artıq salmışıq cərimə
cərməyə. Təbii ki, o bizim daimi qonağımızdır. Azərbaycanımızın tanınmış sazmenidir. Aşıq Mübarizdir. Artıq Mübariz dünəndən gəlib Bərdəyə ki, məni burada qarşılasın. Və Mübariz, buyur. Nariz, çox sağ ol, uzun ömürlü olsun. Mən şadam ki, elə ilk verilişdən Bərdə şəhərində görüşürük. Sən bilirsən də Bərdə qədimi bir şəhərdir. Elə bir dənə Nüşabə qalası bəs eləyir. Ayrı hələ o birilərim mən demirəm. Çünki özüm də bu torpaqda böyümüşəm. Özüm də burada mədəniyyət evində müəllim işləmişəm. Bir il saz müəllim işləmişəm. Bəli, yəni mən burada, bizim mənim xalam gir burada olubdular. Xalam qızları anadan burada olub, xalam oğlu anadan burada olub. Ona görə də elə hal-hazırda da gəlib onlarda qalmışdım mən. Bütün Bərdə cəmaatını salamlayıram, bağrıma basıram. Bunlarda olan doğmalıq, mehribançılıq heç bir yanda yoxdur, bunu biləsiz. Ona görə də siz düzgün seçim eləyib gəlmişsiniz Bərdəyə. Hə, Bərdədə də özünüz bilirsiniz də, sənətkarlar çoxdur. Bir dənəsi ilə mənim solumda durub Mehdi. Mehdini tanımayan özünü tanımır, həqiqətən deyirəm. Salih Valih oğlu onun kimi, maşallah, gözəl aparıcımız. Çox sağ ol. Narsan, təşəkkür edirəm. Bizə məni hər aparırsınız? Sağ olun ki, siz mənim verişimə gəldiniz. Çox sağ olun, dərin təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. İndi məni hansı ocağa aparmalısınız siz? Amma qırmızı sizə çox qəşək yaraşır, Narsan. Çox sağ olun. Həqiqətən də valla düzdür. Bunu da qırmızı götürürəm. Bizim operator üzvür istəyirəm, qardaşımızı mən çox istəyirəm, ona gir icazə ver, onu mən salamlayayım, Feruza eşq olsun, öpürəm qardaşımı, sağ olsun. Feruz bugün sevindiyinə səhərə qədər yatmayıb ki, Aşıq Mübarizi gedib Bərdədə görəcəm və məni hansı ocağa aparmalısınız, bilirsiniz ki, mütləq şəkildə Azərbaycanda bizim inanclarımız var, ocaqlarımız var ki, hansı ki biz onlara inanırıq və Bərdəyə gələsən, bu ocağa getməyəsən, bu ən azından günahdır və ona görə mən deyirəm ki, elə gedək. Mən deyirəm ki, Salih, bəlkə elə yolu gedirik, biraz da siz həmin seyid barəsində bizə məlumat verəsən, görə biz hansı seyidin ocağına gedirik. Yəni, biz Bərdə ilk dəfədir gəlirik, çünki məlumatım yoxdur. İstərdim ki, sən bizə biraz məlumat verəsən. Biz hal-hazırda getdiyimiz ocaq Bərdəmizin inanc yeridir, Seyid Yusuf Ağanın ocağıdır. Seyid Yusuf Ağa dünyasını dəyişir, amma onun yerində Seyid Səbubə Ağa var. Mən olan telefon bağlantısı yaratdım, hal-hazırda bizi gözləyir. Mən Allahdan arzu edirəm ki, Seyid Yusuf Ağamın ocağı, cəddi hər birimizin köməyi olsun. Yəni, bilir, bütün məşhurlar, Mübariz müəllim bilir ki, yəni gəlirsə Bərdəyə, mütləqdir ki, ocağa gedib ziyarət edirlər. Allah, bəli, Allah hər bir kəsin köməyində dursun ağamın ocağı. Mən də ona görə sizə dedim ki, yəni bizim ora getməyimiz məsləhətdir. Hal-hazırda yolumuz Seyid Yusuflu kəndinədir. Seyid Yusuflu kəndi ağamın ocağına. Tamam, o zaman inşallah bizə də Allah bütün tamaşaçılarımıza da kömək olsun və Allah bütün nəzirləri qəbul etsin. Vaxtınız xeyr olsun. Xoş gəlmişsiniz. Xoş gününüzə gələk, hürmət tamaşaçılar. Artıq biz çatdıq Seyid Yusuf ağanın ocağına. Və mən sizi görmüşəm bir dəfə. Deyəcəm, siz hansısa bir məclisdə kirvəydiniz? Olar valla, Seyidin ən çox işi ilə kirvəlikdir. Aha, düz. Mən onda sizi görmüşdüm, görər-görməz tanıdım. Dedim ki, mən haradasa görmüşəm. Seyid mənim ən yaxın dostum, demək olan ki, ailəvi dostluq və bir dənə də şey, bax, bura bu ocağa gələnəcən deməmişəm, burada açıqlayım ki, əhd eləmişdim ki, üzr istəyirəm, bizdə Allahdan övlad qismət eləsin, adın Seyid qoyacaq. Bəli, həmən o Səbuhi oğlumun adını Seyid qoyacaq. Nə gözəl. Hələ, zəhmət olmasa keçir bizim tərəf. Mən deməmişdim ki, burada açıqladım, çünki biz ailəvi bir-birə doğmayıq, yaxınıq, ocaq elə bilirəm ki, düzdür, bütün dünyanın, Azərbaycanlıların ocaqdır, amma mənim üçün çox doğma əzizdir, çünki
Mənim qardaşımdır, qardaş deyirik bir-birə. Allah bunların canını sağ eləsin. Allah babamıza gəni-gəni rəhmət eləsin. Həmişə bu ocaq belə insanlara bilirsiniz də necə təhsilat bağışlayır. Hamı kim gəlir bura? Şəfa tapmaq üçün gəlir. Və mən də inandırım səni ki, bu olduğumuz müqəddəs ocağa and olsun ki, mən bu ocağa gələndən sonra Allah mənə ikiz övlad bəxş elədi. Ay, nə gözəl, böyük evlad olsun. Hamı yarzılayaram ki, hamı gəlsin burada arzusuna çatsın. Daha sonra verişimi də açanda ilk Səbuh ağamın xeyir duasını alacaq. Onda ilə mənə də xeyir dua versin, Səbuh ağa. Allah xeyir versin, Allah köməyiniz olsun, Allah sizin də verilişinizdən sizə xeyir versin, xalqımıza, vətənimizə, sizlərə düşərli olsun inşallah. Qədəmlər mübarək olsun verilişinizin. Bu ocağa da xoş gəlmişsiniz, Allah sizi də ziyarətinizi qəbul eləsin, arzularınızı çatsın. Üstümüzdə Allah həmişə yar olsun, Allah təala bütün xalqımızı qorusun, o cümlədən də sizi inşallah. Çox sağ olun, təşəkkür edirəm, çox sağ olun. Salam, necəsiniz? Çox sağ olun, Allah razı olsun. Ay, nə gözəl, Allah canınızı sağ eləsin və mən həqiqətən də təşəkkür edirəm, bax, bizi Bərdədə qarşılayan bu qonaqlarımıza ki, gəldilər bizi. Nə gözəl, nə gözəl, gəlin ayağına, gəlin, gəlin. Xoş gününüzə gələk. Allah razı olsun sizdən, çox xoş gəlmişsiniz, həmişə şad günlərə gələsiniz. Allah sizdən razı olsun. Ağanın cəddi sizin üstünüzdə olsun həmişə. Çox sağ olun deləsin. Çox sağ olun. Təşəkkür edirəm, təşəkkür edirəm. Və mən deyirəm ki, Salih, mübariz, bir ziyarət edək, gedək biz. Hürmətli tamaşaçılarımız, Bərdədə bu məşhur ocaq, Seyid Yusif ağanın ocağı. Elə bu da Seyid Yusif ağanın şəkilidir, fotosudur. Allah hər kəsin ürəyində nə niyyəti varsa, elə bu ocağı tutub deyib gəlibsə də həyata keçsin inşallah. Bizim azərbaycanlılarımızın ümumiyyətlə inancları çoxdur və mən həqiqətən də çox sevindim ki, elə Bərdəyə gəldik, bizim yolumuz da məhz bu ocaqdan keçdi. Tamaşaçılar, burdan biz ocağa gedərkən bu meşə məni çox cəlb etdi. Çünki xarici filmlər, yəni Hind filmi, bizim ən çox sevdiyimiz Hind filmlərində bax belə meşələrdən çox istifadə olunur. Təbii ki, bizim kliplərimizdən və mən bütün müğənnilərimizə tövsiyə edərdim ki, bax elə gəlib bu meşədə klip çəksinlər. Çox sakit, düzdür, meşə hər zaman sakit olur, amma buranın xüsusi sakitliyi var, xüsusi cəlb edici bir tərəfi var. Mən nəsə bunun sirrini tapa bilmədim. Yəqin ki, bu təbiətin sirri olmalıdır. Amma Firuz, məncə çox maraqlı bir meşədir. Mübariz, mənim üçün çox maraqlıdır. Bax, bu gözəl, sakit, maraqlı meşəni qoyub, gedib hər hansı bir yerdə klip çəkdirməyin yeri var? Yox. Çünki bilirsiniz necə, bizimkilər biraz məsəl üçün də məşhurlaşanda başlarını itirirlər ki, bir gedim Fransada çəkdirim, amma qurban olum Azərbaycanımıza. Bax, mən deyirəm ki, gözəl meşəlikdir, xəzər. Sakit. Bax, bir də uzaq fona baxsam bir. Bir balaca klipdən görüntülər göstərim. Götürürüm. Qırıqım. Bir də gəlib görürsən ki, qız burada başqasına gizlampaç oynayır. Xəzər atdığın yerdə görürsən ki, bir dənə ağacın dalından nağıllar aləmində bir dənə xanım çıxdı, özü də xanım nə xanım. Təsəvvür ilə yemirsən, içmirsən, ona damaq edirsən ki, ay, mən Xəzəri ilə bir atdırdım, bu xanım aradan çıxdı. Sonra aləm qarışır bir-birinə. Sonra da aləm qarışdı bir-birinə, şüa da. Hörmətli
Əziz tamaşaçılarımız, artıq gəldik, çatdıq. Bax bu gözəl məkanımıza və Bərdədən olan sənətçilərimiz də artıq gəlib. Və mən əvvəla iki nəfərə bu təşkilatçılığa görə təşəkkür etmək istəyirəm, mübarək. Çünki bax bugünkü çəkilişimizdə böyük rolu olan, bax bu Bərdənin gözəl sənətçilərini bax bizim üçün bax bu məkana gətirən elə bizim mənim həmkarım Salih Valioğludur. Salih, mən sənə dərindən təşəkkürümü bildirim ilk öncə. Ümumiyyətlə verilişlərin bu sonunda deyilir təşəkkürlər. Mən istəyirəm ki, öncədən deyim, təşəkkürümü bildirim. Və mənim ikinci təşəkkürüm də bax bizim üçün bu süfrəni hazırlayan, bax bu məkanın sahibi Əliş müəllimə öz dərin təşəkkürümü bildirirəm. Bu Bərdədə yerləşir Prins adlı gözəl ailəvi istirahət mərkəzidir. Doğrudan da çox gözəl bir məkandır. Mən elə görəndən valeh oldum. Bax burada bu gözəl qazların üzməsi insanı dünyanın 7-ci qatına, göyün 7-ci qatına aparır. Və burada mənim qonaqlarım da var. Əslində Dünya Televiziyasında dönə-dönə qonaq olublar burada olan qonaqlarımız. Arzu Bərdəli xanımdır ki, hər dəfə Dünya Televiziyasında qonağımız olur. Xoş gəlmişsən Arzu. Əlzamin müəllimdir, Bərdənin gözəl sənətçilərindən xoş gəlmişsiniz. Qalib müəllimdir, Qalib müəllimi də biz mavi ekranlardan çox gözəl tanıyırıq. Xoş gəlmişsiniz Qalib müəllim. Bir də bizim bu gözəl saz ifaçımız Oruc Bərdəli və bayaqdan baxıram məşqlər gedir veriliş öncəsi. Çox gözəl ifa edir. Sazda siz də irəliyən dəqiqələrimizdə bunun şahidi olacaqsınız. Elə bizim Bakıdan bura qədər bizim əziyyətimizi çəkən, gecələrin sabaha qədər yatmayan ki, Bərdəyə gəlirəm. Bu insan sevindiyindən yatmırdı ki, mən bugün Bərdəyə gəlirəm və orada çəkilişimiz olacaq. Azərbaycanın tarixinə şahid olan saz alətinin mahir ifaçısı, hər kəsin sevimlisi, hər kəsin tanıdığı, hər kəsin gürültülü alqışlarla qarşıladığı sazmen, şomen, gözəl səsi olan elə Mübariz Kəlbəcərli Mübariz Cəmaloğludur. Mən təşəkkür edirəm. Mənim sayəmdə bugün Bərdəyə də gələsi oldun. Gələsi oldum və elə bir gözəl insanla görüşdüm ki, Vəliş müəllimin Allah canı sağ eləsin. 2004-dü idi, 5-dü idi, onun oğlunun toyunu biz eləmişik. Yəni bizim gözəl müğənnimiz Mətanət İskəndəri ilə bir yerdə. Allah xoşbəxt eləsin. Burada da görüşməyimə elə şad oldum. Sənin də verilişin uzun ömürlü olsun. Bir daha deyirəm. Elə bir gözəl qonaqlar dəvət elə könlünə elin oban düşdü. Könlümə elim oban düşdü. Çünki mən burada böyümüşəm. Burada mən saz müəllimi işləmişəm Mədəniyyət Sarayında. Kristal Apşeron'dan Sumqayıt'ta yeni yaşayış kompleksi. İndi 9. ve 10. mikrorayon layihəsində hayal ettiğiniz mənzil. Almanya, İtalya ve İspanya istehsalı materiallarla tam təmirli. Üstelik Türkiye istehsalı mebellerle elde edebilirsiniz. Mənzilleri hiçbir ilkin ödeniş etmeden. 20 ile dek sadeleştirilmiş. Manatla ödeme şartlarıyla elde etmeye telessin. Əliş müəllim. Çox sağ olun. Şükür Allaha. Yaxşıyıq. Çox gözəl məkandır. Xeyirli uğurlu olsun və siz bizi bura dəvət etdiniz ki, gələk biz də Bərdənin tan sayılıb seçilən sənətçiləri ilə elə yaxından tanış olaq, onların səsləri ilə, onların qabiliyyətləri ilə və ümidvaram ki, gözəl veriliş olacaq. Mən də fikirləşirəm ki, yaxşı olar. Yəni əlimizdən gələni edirik ki, xalqımız baxanda bu verilişə ləzzət alsın. Qeyd edim ki, biz bugün Əliş müəllimin qonağıyıq, könlümə elim düşüb verilişi eləməz Əliş müəllimin dəvəti ilə gəlib Bərdəyə çıxıb və mən istərdim ki, elə birinci ansamblumuzun gözəl bir ifası ilə başlayaq və sonra keçək Mübarizin gözəl ifasına. Buyurun.
Verilişimizin sponsoru Salyanda yerleşen En Balut ve Madera mağazalar şəbəkəsidir. Eğer siz evinizin interiyerini değişmek istəyirsinizsə, o zaman Salyanda yerleşen En Balut ve Madera mağazalar şəbəkəsinə müraciət edin. Çünkü bak burada sizin için çok güzel şartlar var. Nəqd alış-veriş edənlərə inanılmaz endirimler. Kredi şartları çok asan, hələ mağaza daxili həyata keçirilir. Çatdırılma ve quraşdırılma pulsuzdur. Siz istediğiniz yatağı, qonaq, uşağı, yumuşaq, mebel dəstlərini elə gəlib Salyanda yerləşən En Balut ve Madera mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Hafiz bəyə, Hikmət bəyə elə əlaqə saxlayın, zəng edin. Elə bir də görəcəksiniz ki, artıq qapınız döyüldü. İstədiyiniz mebellər artıq qapınıza qədər gəldi, çatdı. Təşəkkür edirik. Növbəti sponsorumuz Salyanda yerləşən Klass Kompüter Tədris Mərkəzidir. Klass Kompüter Tədris Mərkəzində siz kompüter proqramlarının yüksək səviyyədə tədrisini, müəllimlərin diagnostik qiymətləndirməyə hazırlığını, tip kursları, xarici dillər, ibtidai sinifə qədər kurslar, istədiyiniz kursları elə Salyanda yerləşən Klass Tədris Mərkəzində gəlirsiniz, bax burada tanış olursunuz, elə yazılırsınız, istədiyiniz yüksək səviyyədə də tədris olunursunuz. Bax, Klass Kompüter Mərkəzində əsas odur ki, siz bu kursları bitirdikdən sonra yüksək səviyyədə sizə diplomlar və sertifikatlar təqdim olunur. Klass Kompüter Salonu Azərbaycanda ümumiyyətlə çox sahib seçilən bir kurslardan biridir. Salyanda yerləşən statistika binasının elə birinci mərtəbəsində yerləşir. Elə gəlirsiniz, Elvi müəllimə müraciət edirsiniz, istədiyiniz kurslara elə burada yazılıb, sonunda da sertifikat və diplomlarla təltif olunursunuz. Mən bir daha Klass Kompüter Mərkəzində Elvi müəllimə dərin təşəkkürümü bildirirəm. Verilişimizin üçüncü sponsoru Salyanda yerləşən Fərid Kişi Qeymləri Dükanıdır. Fərid Kişi Qeymləri Dükanında siz bəylərimizə aid nə istəsiz tapa bilərsiniz. Klasik, gündəlik, idman üslublu qeymlər, şalvarlar, kostyumlar, dəri və parça gödəkçələr, bəylərimizə layiq, yeni bəylərimizə aid kostyumlar və aksesuarlar, saatlar, kəmərlər nə istəsəd, elə Fərid Kişi Qeymləri Dükanında əldə edə bilərsiniz. Fərid Kişi Qeymləri Dükanı Salyan rayonu Xəlilrıza Ulutürk küçəsində 5 mərtəbəli binanın elə birinci mərtəbəsində yerləşir. Fərid bəyə də dərin təşəkkürümüzü bildiririk. Salyan şəhərində yerləşən En Balut Madera mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interiyerini En Balut və Madera'nın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri En Balut Madera mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ, mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay mübariz. Salyanda bu məkana girməmiş, getmək özü günah. Günah. Bu cür, bu cür gözəlliyi, bu cür meybeli, keyfiyyətli. Sağ olsun, bunu ərsəyə gətirən bizim qardaşlarımız. Var olsunlar. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. En Balut və Madera mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. Salyan şəhərində fəaliyyət göstərən Klass Elmi Tədris Mərkəzi sizləri kurslara dəvət edir. Mərkəzdə kompüter kursları, xarici dillər, tip kursları, məktəbə qədər ibtidai hazırlıq, müəllimlərin diagnostik qiymətləndirilməsi, rəqs kursları fəaliyyət göstərir. Kursu bitirdikdən sonra yüksək səviyyədə sertifikat və diplomlar təqdim edilir. Ünvan, Salyan şəhəri, Heydər Əliyev küçəsi, statistika binasının birinci mərtəbəsi. Əlaqə nömrələri 055-623-0429, 070-265-25-24, 070-235-25-24. Salyanda yerləşən Fərid Kişi Qeymləri Dükanında siz gündəlik, idman, klasik qeymləri, toy üçün hazırlaşan bəylərimizə layiq kostyumlar, kəmərlər, saatlar, aksesuarlar əldə edə bilərsiniz. Əgər siz
de hoş günlerinizde, gündelik günlerinizde ürəyinizce giymək istəyirsinizsə, o zaman Salyanda yerləşən Fərid Kişi Geyimləri dükkanından yolunuzu salın. Mağaza saat 9-dan 20-yə qədər fəaliyyət göstərir. Ünvan: Salyan şəhəri, Xəlil Rıza Ulutürk küçəsi. Nömrə: 051-884-4494, 050-325-64-63, 070-252-31-22. Hörmətli tamaşaçılar, əvvəldə qeyd etdiyim kimi, bugün Arzu Bərdəli də bizim qonağımızdır. Arzu, Dünya Televiziyasının tamaşaçılarına, ümumiyyətlə Bərdə əhlinə nə demək istərdin? Bax, üst tutduq, gəldik ilə, demək olar, birbaşa Bərdəyə. Sizləri salamlayıram, qonaqlarınızı salamlayıram, xoş gəlmişsiniz deyirəm və mən də burada istəyərəm elə Bərdəyə gəlmişsiniz, elə gözəl bir Bərdən mahnısı oxuyam, sizləri, tamaşaçıları salamlayam. İnşallah. Burada Bərdə mahnısını oxuyanlar çox olacaq. Görək də kim, ən yaxşı kim oxuyacaq. Buyurun.
Salih de bizim bugünkü verilişimizde kahramanlarımızdan biridir. Mən istərdim ki Salih elə burada kim canlı canlı ifa edir, sən də qoşulasan o gözəl şeirlərindən, o gözəl avazından bütün Bərdə əhlinə ərmağan edəsən, o cümlədən də könlümə elim düşüb verilişinə. Bir daha xoş gəlmişsiniz bu imam torpağına, qədim Bərdə şəhərinə. Bizim bu yeni verilişiniz könlümə elim düşüb. Yəqin ki, Narınç xanımın da könlünə Bərdə düşüb ki, bugün buradadır. Mən ilk öncə təşkilatı dəstəyinə görə çox hörmətli rayonumuzun dəyərli ziyalı saxsaqqalı olan Əli Şəmiyə təşəkkür edirəm ki, sevə-sevə bizi bu gözəl məkanına dəvət elədi. Prins istirahət mərkəzi, ailəvi istirahət mərkəzinə. Və mənim burada verilişimizdə əyləşən mənim ansamblımın bədi rəhbəri Mehdi qardaşıma mən cansağlıq arzu edirəm. Mehdi heç də, Mehdi çox gözəl ifaçıdır, hürmətli tamaşaçılar. Mən ümumiyyətlə belə bir qərara gəldim ki, bundan sonra hansı rayona geçsəm, elə oranın gözəl musiqiçiləri ilə tanış olum. Çünki mən artıq dördüncü rayondur ki, şəhərdə Azərbaycanımızın oluram, könlümə elim düşüb komandası ilə və möhtəşəm musiqiçilərə rast gəlirəm və istərdim ki, hər hansı bir rayona getdikdə elə bizi bax belə musiqiçilər qarşılasın, bütün Azərbaycanda görürsün ki, Azərbaycanımızın bölgələrində bax belə gözəl musiqiçilərimiz var. Çox sağ ol, təşəkkür edirik Sahilə və mən istərdim ki, kim canlı ifa edir, elə sən də qoşulasan, sən artıq Dünya Televiziyasının evlərinin bir üzvüsən də. Təbii ki, Dünya TV mənim üçün doğmadır, əzizdir, mən bütün həmkar dostlarıma can sağlığı arzu edirəm. Doğrudan da Dünya TV-nin komandası, mehriban bir kollektivi var, mehriban bir kütləsi var, ailəsi var, Allah hər birisini var eləsin. Bugün bizim bugünkü qalmaqallı müğənnimiz var burada, Əlzami müəllim gələndən davada. Daha gələndən davada deyir, hürmətli tamaşaçılar. Deyir ki, mən bugün istəyirəm ki, elə öz məharətimi burada göstərim Bərdə mahnısı ilə. Mən ola bilsin də, bu xarici ölkələrdə bir insan bütün nəvələrinə öz familiyasını verir, öz adını verir. Onun üçün də elə Bərdə mahnısını mən istərdim ki, bugün Əzamin də ifa etsin. Mən ümumiyyətlə inanıram ki, bərdəllər üçün elə mənim üçün də xoş olar. Əzam müəllim, biz xoş gəlmişik, siz xoş gəlmişsiniz. Biraz qorxuram artıq sizinlə danışmaq. Yox, yox, siz xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Gələn ayaqlarınız var olsun. Nə lazımdır burada, Əlişmənim buradadır, amma belə də hamımız qulluğumuzda hazırıq. Xoş gəlmişsiniz, dönə-dönə xoş gəlmişsiniz. Hamıya doğmadır, bizlərə əziz. Kim gəlirsə qucağına dərdənin, İmam əli ayaq basıb bu yurda qurban olum, belə torpağına dərdənin. Ərəflər, manqollar talan etdilər, canişinlər bu yurdu viran etdilər. Ahır İskəndəri bura gətdilər, Nişabə durdu dayağına Bərdənin, qurban olum torpağına Bərdənin. Neçə yol boşalıb dolub Bərdəmiz, Albanların paytaxtı olub Bərdəmiz. Bugün yığışmışıq sorağına Bərdənin, qurban olum torpağına Bərdəni, torpağına Bərdəni. Qardaş olum şəhər kəndi, bizim Bərdə, bizim Bərdə. Suyu gəlir xan tərtərdən, bəzəlibdir gülür çiçəkdən. Ana torba gözəl vətən, bizim Bərdə, bizim Bərdə. Nə gözəldir izin Bərdə, izin Bərdə. Eşk olsun Bərdəmizə, gülücündə
tamaşaçılar, elə Bərdədə bugünkü qonaqlarımızdan da biri. Çox gözəl səsi olan və bizim xalq ulduzu 2 yarışmamızda elə qalib olan Qalib müəllimdir. Qalib müəllim, siz də bax bugünkü bizim Əliş müəllimin təşkil etdiyi bax bu qonaqlıqda, Salihin təşkil etdiyi bu qonaqlıqda mən sizi görməyimə çox şadam və ümidvaram ki, bütün bərdəllər və Azərbaycan xalqı, çünki sizə çoxlu SMS-lər verildi, Azərbaycan xalqı sizi sevdi ki, gətirib elə qalib etdi. Çox sağ olun xanım. Mən də sizləri salamlayıram, sənət yoldaşlarımı salamlayıram. Əliş əmimizi salamlayıram. Çox xoş gəlmişsiniz Bərdə torpağına. Fağır sakit elə sakitdir də uşaqların hamısını, sənətçi dostların hamısını dindirəndən sonra ən axırda mənə gəldi. Çox sağ olun, yenə təşəkkür edirəm. Yenə xoş gəlmişsiniz Bərdə torpağına, həmişə belə gözəl günlərə gələsiniz. Allah sizləri var eləsin, bütün sənət dostlarımı, gözəl qardaşları, Əlişəmini. Həmişə Əlişəmi belə işlərdə bizə dayaq durur, bütün yəni Bərdəmizdə sayılan ziyalı şəxslər belə. Allah hər birisində can sağlığı versin, Əlişəmin də çox sağ olsun, var olsun. Siz də bir daha xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirik, xoş gününüzə gələk və alqışlarınızla qalibi dəvət edək, o da öz ifasını göstərsin. Şair dostuna yak sakla bu yerde İlhamın duası Qarabağdadır Qıy vuran ay salan sonalı gönlər Qıy vuran ay salan sonalı gönlər Laçınlar yuvası Qarabağdadır Şair dostum bu yerləri gəz dolan Gülistandır gül bitirir hər yanı İstərsən İstərsən özünlə gətir lanmanı Dərtlərin dəvası Qarabağdadır Bir gecə Şuşada qonaq qalarsa İsayə qonağında yav Süfrəyə çarsa Əgər tanmasan sonra qalarsan Türk suyun aynası Qarabağdadır Nizami demişdir, gözəldir bərdə Nizami demişdir, gözəldir bərdə Yaşıl bax sonalar olur bu yerdə Məktini sansa da gündə yüzlərdə Onun da davası Qarabağdadır Qanana qurban, qanana Yananam kurbanam ana Kendi bitti
Ağlama sevgilim mənim dalımca. Bir də görüşünə gəlməyəcəm mən. Elə qırmısan ki mənim qəlbimi, o sənli günlərə dönməyəcəm mən. O sənli günlərə dönməyəcəm. O sənli günlərə dönməyəcəm. Hörmətli tamaşaçılarımız, bizim bugün burada gənc bir sazmenimiz də var ki, Bərdədə sayılıb seçilən sazçılardan biridir və bugün bizim televiziyamız vasitəsilə istəyir ki, öz məharətini ilə bütün Azərbaycana və Bərdəyə göstərsin. Oruc, səhv etmirəmsə adı Orucdur. Oruc, bizim gəlişimizin... Chris,
Kristal Apşeron'dan Sumgayıt'ta yeni yaşayış kompleksi. İndi 9. ve 10. mikrorayon layihəsində hayal ettiğiniz mənzil. Almanya, İtalya ve İspanya istehsalı materiallarla tam təmirli. Üstelik Türkiye istehsalı mebellerle elde edebilirsiniz. Mənzilleri heç bir ilkin ödeniş etmeden 20 ile dek sadeleştirilmiş. Manatla ödeme şartlarıyla elde etmeye tələsin. Necə qarşıladın? Çox sağ olun. Əvvəla xoş gəlmişsiniz gözəl Bərdəmizə. Həmişə siz gələsiniz elimizə, obamıza. Və Dünya TV-nin bütün əməkdaşlarına və rəhbərliyinə təşəkkürümü bildirirəm ki, bu günlərim Dünya TV Bərdə rayonundadır. Doğma torpağımızda. Və Salih qardaşıma çox sağ olsun. Və buradakı qardaşlarım sağ olsunlar. Əliş dayı sağ olsun, bu günlərim Əliş dayının məkanında əyləşmişik, qonağıyıq və öz növbəmdə də inşallah çıxıb orada nəharətimi göstərərəm. Buyurun alqışlarınızla, orucu alqışlayaq. Şirin canım düşer oda, orucun ifasında baş sarı tel çalmanda. Ötüp geçen düşer ya da ay elişene baş sarı tel çalmanda. Zülmetleri yara yara, sinem üstte vurar yara. Salam çatar nazlı yara, baş sarı tel çalmanda, baş sarı tel çalmanda. Alkış gelsin orucun tarafına. Vah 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 vah! Zirveden belim belə, İnsanam zirveden ben olmalıyam. Güneş sıf kızdıranda ana torbağı, duman olmalıyam, sen olmalıyam. Dişlerim töküldü, saçım ağardı. Yaşım ne günahı, yaş bahanedir. Talihim taş attı, başımı yardı. Buna taş ne inesi, taş bahanedir. (Gülüyor)
etmə bədbəxtə gülmə nakama. Bədbəxt can axmaqla yetişməz kama. Ay Əlişəmi, bəxtimdən qar yağırdı ömür bağçama. Buna qış neynəsin, qış bəhanədir. Bəzən baharda da saralır yarpaq. Talihin əlində hər şey oyuncaq. İnsanı öldürən əcəldir ancaq. Azar da, bezar da, xoş bəhanədir. Alqış Oruç qardaşıma gəlsin. Eşq olsun. Bərdəmizin dəyərli oğlu. Saz ifaçısı. Var o. Verilişimizin sponsoru Salyanda yerləşən Embavud və Madeira mağazalar şəbəkəsidir. Əgər siz evinizin interiyerini dəyişmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Embavud və Madeira mağazalar şəbəkəsinə müraciət edin. Çünki bax burada sizin üçün çox gözəl şərtlər var. Nəqd alış-veriş edənlərə inanılmaz endirimlər. Kredit şərtləri çox asan, hələ mağaza daxili həyata keçirilir. Çatdırılma və quraşdırılma pulsuzdur. Siz istədiyiniz yataq, qonaq, uşaq, yumuşaq mebel dəstlərini elə gəlib Salyanda yerləşən Embavud və Madeira mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Hafiz bəyə, Hikmət bəyə elə əlaqə saxlayın, zəng edin. Elə bir də görəcəksiniz ki, artıq qapımız döyüldü. İstədiyiniz mebellər artıq qapımıza qədər gəldi, çatdı. Təşəkkür edirik. Növbəti sponsorumuz Salyanda yerləşən Klas Kompüter Tədris Mərkəzidir. Klas Kompüter Tədris Mərkəzində siz kompüter proqramlarının yüksək səviyyədə tədrisini, müəllimlərin diaqnostik qiymətləndirməyə hazırlığını, tip kursları, xarici dillər, ibtidai sinifə qədər kurslar, istədiyiniz kursları elə Salyanda yerləşən Klas Tədris Mərkəzində gəlirsiniz, bax burada tanış olursunuz, elə yazılırsınız, istədiyiniz yüksək səviyyədə də tədris olunursunuz. Bax, Klas Kompüter Mərkəzində əsas odur ki, siz bu kursları bitirdikdən sonra yüksək səviyyədə sizə diplomlar və sertifikatlar təqdim olunur. Klas Kompüter Salonu Azərbaycanda ümumiyyətlə çox sahib seçilən bir kurslardan biridir. Salyanda yerləşən statistika binasının elə birinci mərtəbəsində yerləşir. Elə gəlirsiniz, Elvi müəllimə müraciət edirsiniz, istədiyiniz kurslara elə burada yazılıb, sonunda da sertifikat və diplomlarla təltif olunursunuz. Mən bir daha Klas Kompüter Mərkəzinə Elvi müəllimə dərin təşəkkürümü bildirirəm. Verilişimizin üçüncü sponsoru Salyanda yerləşən Fərid Kişi Geyimləri Dükanıdır. Fərid Kişi Geyimləri Dükanında siz bəylərimizə aid nə istəsiz tapa bilərsiniz. Klasik, gündəlik, idman üslublu geyimlər, şalvarlar, kostyumlar, dəri və parça gödəkçələr,
bəylərimizə layiq, yeni bəylərimizə aid kostyumlar və aksesuarlar, saatlar, kəmərlər nə istəsəd, elə Fərid kişi geyimləri dükanında əldə edə bilərsiniz. Fərid kişi geyimləri dükanı Salyan rayonu Xəlil Rza Ulutürk küçəsində 5 mərtəbəli binanın elə birinci mərtəbəsində yerləşir. Fərid bəyə də dərin təşəkkürümüzü bildiririk. Salyan şəhərində yerləşən Embavud Madera mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəlliyi bəxş edəcək. Evinizin interiyerini Embavud və Madera'nın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri Embavud Madera mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ, mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay mübariz. Səlyanda bu məkana girməlik, getmək özü günah. Günah. Bu cür, bu cür gözəlliyi, bu cür meybeli, şəfiyyətli. Sağ olsun, bunu, bunu ərsəyə gətirən bizim qardaşlarımız. Var olsunlar. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Embavud və Madera mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. Salyan şəhərində fəaliyyət göstərən Klass Elmi Tədris Mərkəzi sizləri kurslara dəvət edir. Mərkəzdə kompüter kursları, xarici dillər, tibb kursları, məktəbə qədər ibtidai hazırlıq, müəllimlərin diagnostik qiymətləndirilməsi, rəqs kursları fəaliyyət göstərir. Kursu bitirdikdən sonra yüksək səviyyədə sertifikat və diplomlar təqdim edilir. Ünvan, Salyan şəhəri, Heydər Əliyev küçəsi, statistika binasının birinci mərtəbəsi. Əlaqə nömrələri 055-623-0429, 070-265-25-24, 070-235-25-24. Salyanda yerləşən Fərid kişi geyimləri dükanında siz gündəlik, idman, klassik geyimləri, toy üçün hazırlaşan bəylərimizə layiq kostyumlar, kəmərlər, saatlar, aksesuarlar əldə edə bilərsiniz. Siz də xoş günlərinizdə, gündəlik günlərinizdə ürəyinizcə geyinmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Fərid kişi geyimləri dükanından yolunuzu salın. Bildim ki, mağaza saat 9-dan 20-yə qədər fəaliyyət göstərir. Ünvan, Salyan şəhəri, Xəlil Rza Ulutürk küçəsi. Nömrə 051-884-44-94, 050-325-64-63, 070-252-31-22. Günümüzdü gözü.
cütlüyün möhtəşəm bir dueti də var. Dünya televiziyasının bir bayram proqramında elə ikisi onu ifa etmişdi, Mübariz və Arzu Bərdəli. Bugün ifa edəcəksiniz Mübariz? İnşallah, niyə eləmirik ki? Özdə elə bir dueti ki, maşallah, sevməyən insan yoxdur. Və neçə dəfə də bizi dəvət ediblər xarici ölkələrə. Bu yaxınlarda da ayın 30-u Arzu xanımdan Omsk şəhərində olmalıyıq inşallah. Toyda elə əsas da bu mahniyə görə inandırırsınız bizi dəvət ediblər. Uğurlu xeyirli olsun. Deyəsən mahnıdır, sevilən bir mahnıdır. Arzu xanım da bərdəllər çox istəyirlər. Bax qalibi də, Əzamin qardaşım da. Hamısın, burada eləşən hamısın. Oruz qaqamı. Allah bunların canı sağ eləsin. Elə həmişə görüşdüyüm qardaşlar ki, bugün mən bunlarla bir yerdəyim. Buyurun alqışlarınızla ilə Arzu Bərdəli və Mübarizində o çıxışını izləyək. Çeviri ve Altyazı M.K.
keçin ah ilə hicran da lazımdır mənə. Könlümün balları yar qoyma sona gəncliyim. Tamaşaçılar, bildiyiniz kimi Salif Alioğlu Bərdənin demək olar ki bütün toylarında bədii qiraətçi kimi fəaliyyət göstərir. Elə bu gündə onun möhtəşəm bir toy məclisi var və bizim elə bu qonaqlığımızı yarıda buraxmaq məcburiyyətində qaldı. Amma mən yenə də ev yəli getdiyi üçün, Salihə təşkilatçı olduğu üçün mən dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox sağ olun Narınç xanım. Siz sağ olun. Allah sizləri var eləsin. Və bizi izləyən tamaşaçılarımıza can sağlığı arz edirik. Qulağınız həmişə musiqi səsi eşitsin. Narınç xanım, məni üzrlü hesab eləyin. Çünki getmək məcburiyyətindəyəm. Nə olsa da biz toy sahiblərinə söz vermişik. Ona görə də vaxtında çatmalıyıq. Çox sağ ol, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, Azərbaycanımızın gözəl gülşələrindən olan Bərdədən də bir görüşümüz. Bax, belə sona çatdı. Mən dərin təşəkkürümü bildirirəm. Aşıq Mübarizə, Əzami müəllimə, Qalib müəllimə. Bəs bizim bu oruc, Sazmin oruca, Arzu Bərdəli xanıma, indi özü burada olmasa da ürəyi burada olan Salih Valihoğluna təşəkkür edirəm. Elə bizim bu ansamblin bədii rəhbəri Mehdiyə özlərim təşəkkürümü bildirirəm. Təbii ki, ən böyük təşəkkürümüz düşür Əliş müəllimə. Özlərin təşəkkürümü bildirirəm ki, bax, belə gözəl məkanında bizi qonaq etdi. Bax, bu gözəl tiyamlardan, elə indi bu, demək olar ki, çay süfrəsi bitirəndən sonra, başqa verilişlərdən fərqli olaraq biz yeməyə verilişdən sonra başlayırıq. Bərdənin yeməkləri ilə daha sonra tanış oluruq. Təbii ki, buna görə biz dərin təşəkkürümüzü bildiririk Əliş müəllimə. Çox sağ olsun, Bərdədə bizi qonaq etdi. Bütün ansamblə dərin təşəkkürümü bildirirəm. Və istərdim ki, mən artıq sponsorlarımızdan sizə məlumat verim. Könlümə elm düşüb verilişiniz baş sponsorları, Salyanda yerləşən Embaldo Madera mağazalar şəbəkəsində Hafiz bəyə, Hikmət bəyə öz dərin təşəkkürümü bildirirəm. Mübariz müəllimə öz dərin təşəkkürümü bildirirəm.
İkinci təşəkkürüm də Səlyanda yerləşən klas tədris mərkəzidir. Siz istədiyiniz proqramları, istədiyiniz kursları əgər təhsil almaq istəyirsinizsə, o zaman Səlyanda yerləşən klas tədris mərkəzinə müraciət edin. Statistika binasının elə birinci mərtəbəsində Elvi müəllimə, Lalə xanıma dərin təşəkkürümüzü bildiririk və bir daha çox sağ olun ki, bütün Bərdə elinə, bizi izləyən bütün Bərdəlilərə, bizi izləyən bütün Azərbaycanlılara, Azərbaycandan kənarda yaşayan Azərbaycanlılarımıza, Dünya Televiziyasının bütün izləyicilərinə dərin təşəkkürümüzü bildiririk. Sağ olun.